Aqrar məşğulluğun artırılması layihəsi çərçivəsində panel görüş keçirilib. Layihənin məqsədi bölgələrdə ucqar ərazilərdə yaşayan gənc fermerlərin özünə məşğulluq və sahibkarlıq imkanlarının genişləndirilməsi, onların sahibkar kimi formalaşmasına və sosial vəziyyətlərin yaxşılaşdırılmasına dəstək verməkdir. Tədbirdə qeyd olunub ki, aqrar sahədə birgə fəaliyyət yeni nəsil fermerlərin inkişaf etməsinə və gələcəkdə yeni layihələr üçün stimul yaradacaq. Layihə həmçinin kənd təsərrüfatı sektoruna gənclərin məşğulluğunun marağının artırılmasına da töhfə verəcək. Aqrar məşğulluğunun artırılması layihəsinin panel görüşüdür. Aqrar məşğulluğunun artırılması layihəsi məhz kəndlilərin aqrar sahədə məşğulluğunun artırılmasına, onların bu sahədə fəaliyyətinin təkmilləşdirilməsinə, nəzəri və praktiki biliklərinin yüksəldilməsinə, eyni zamanda onların vahid çətir altında birləşərək şəbəkələşməsinə xidmət edən bir layihədir.